İkincisi İran məsələsi. İran məsələsi İrandan danışmamışdan qabaq gərək biz onun bir qədər geriyə qayıdıq, tarixə qayıdıq. İranda İran İslam inqilabı Xameyninin yeni ideologiyasının bazasında başladı. Bu ideologiya nədən ibarətdir? Bu ideologiya ondan ibarət idi ki, dünyada birinci növbədə yaxın şərqdən başlayaraq İslam hürriyet, global İslam hürriyet ölkəsi yaratmaq, böyük, elə bir ki, indiki Avropa Birliği için məsələ. Və bu global İslam birliyində İran sözsüz ki, hegemon rol oynasın. Bu deməli Xameyninin strateji planı idi. Bu planla o öz siyasi fəaliyyətinə başladı. Və bu ideyasını İranda qısa bir müddətdə inqilabı müvəqqiyyətlə başa çatmasına nail olan Xameyni özünün yaşının da çox olmasını nəzərə alaraq bu prosesə o dəqiqə başladı. Bu prosesə başlamaq da onun İraqla müharibəyə başlamasından başlandı. Onun fikrincə İraqda əhalinin 65-70% şiədir və bu İraqda müharibə başlayan kimi həmin bu şiələr orada inqilab edib hakimiyyətə gələcək və İranla birləşəcək. Və həmin o qlobal İslam dünyasının yaranması prosesi başlayacaq. Onun arxasında o İraqın İranın yanında yaxınlığında olan Ərəb ölkələri vəsait nə bu proses gedəcək. Amma iş elə gətirdi ki, Xameyninin birinci planı müvəqqətsizliyə uğradı, tək müvəqqətsizliyə yox. Bu müharibə 10 ildən çox çəkdi, 10 ilə qədər çəkdi. Və məsələ 10 ilə qədər çəkməkdən getmədi. Milyondan çox İranlı orada həlak oldu bu. Heç bir əhmiyyəti olmayan müharibədə. Və sözsüz ki, Xameyninin ideyası, ideologiyası birinci çox, belə deyək ki, hiss olunan zərbəni aldı. İkinci zərbə sözsüz 1991-ci ildə hansı ki İraqa Amerika Küveytə görə hücum elədi. Amma əsas zərbəni İran 2001-ci il sentyabr hadisələrindən sonra Amerika Birləşmiş Ştatlarının Əfqanistana, ondan sonra İraqa girməsi ilə başladı. Yəni İranın Xameyni ideologiyasının tənəzzül prosesi, eroziya prosesi o vaxtdan başladı. İndi vəziyyət nə yerdədir İranda? İndi sözsüz ki, Xameyni ideologiyası demək olar ki, məhv oldu. Xameyni ideologiyası yoxdur. Xameyni ideologiyasının bugünkü axırıncı akkordları Suriyada vurulur. Çünki bu son vaxtlar deməli İran Molla rejimi Suriya, Fələstin və Livan üçlüyü ilə nəsə o zonada müəyyən bir şey yaratmaq niyyətində idi. Amma bu alınmadı, indi həmin o tabutun içərisində hamısı yığılıb, onun qapısı da qoyulub, onun axırıncı mıxları Suriyadakı Bəşir Əsədin, o opozisioner müxalifətin tutduğu şəhəri top atəşinə
ateşlerinin altında həmin o mıxlar vurulmaqdadır. Bununla da İran 100% izolyasiyaya düşür və İranın Xameyni ideologiyası bütünlüklə məhv olub aradan çıxır. Bunun nəticəsində sözsüz ki, İranın molla rejimi öz pozisiyasını kifayət qədər itiribdir. Və bu pozisiyanın zəifləməsindən istifadə edən orada İranın daxilində iki qüvvə meydana çıxıbdır. Nədir bu qüvvələr? Birincisi, mərkəzi reformatorlar, başda Prezident Əhməd Nicat olmaqla. İkincisi, sağçı reformatorlar, başda müxalifətin başında duran Musəvi olmaqla. Və bu, praktiki olaraq, bu üç barışmaz qüvvə bu dəqiqə İranın daxilində mövcuddur. Və bu qüvvələr sözsüz ki, bugünkü İrandakı bu rejimi kifayət qədər zəiflədirdir. Və Molla rejimi özünün ömrünü uzatmaq naminə beynəlxalq gərginliyi artırmaq istəyir. Beynəlxalq gərginliyi artırmağın yeganə yolu nüvə silahı istehsal edən İran və bu nüvə silahını istehsal etməkdən deməli geri çəkilmək istəməyən İran yəni daxildə çox güclü xarici düşmənin olduğunu xalqa yedirtməklə öz rejimini saxlamasıdır. Mart ayında İranda parlament seçkiləri olacaq. Və bu parlament seçkilərində sözsüz ki, Molla rejimi özünün pozisiyasını seçilmiş deputatların hesabına gücləndirmək istəyir. Burada sözsüz nüans var. O parlament seçkiləri sözsüz böyük bir rəqabətlə keçir. Yəni orada 5000 adam iştirak edir, deputatlığa namizəd var. Amma bu rəqabətin ən böyük çatışmayan cəhəti ondadır ki, həmin o namizədlər hansı ki buraxılır seçkilərə, o namizədləri ancaq həmin o mollaların şurasının razılığı ilə buraxırlar. Yəni molla şurası razılıq verməsə, gedib orada deputat seçkilərində iştirak edə bilməzsən. Və bunun nəticəsində sözsüz ki, sağçı müxalifətdən ora düşənlərin sayı azdır. Ya da ki, yoxdur. Amma mərkəzi müxalifət, yəni ki, Əhməd Nicat komandasından sözsüz ki, ora o 5000-dən heç olmasa 500-600 orada Əhməd Nicat komandasından ora düşənlər var. Və həmin o az sayılı namizədləri ilə Əhməd Nicat əgər bu parlament seçkilərində martda mollalar olsa, mollaların pozisiyasına çox-çox böyük bir zərbə vura biləcəkdir. Ona görə İranda bu prosesdə gedir. Bunu həmin bu molla rejimi çox qısa müddətdə zəiflədə bilər. Amma onun qarşısını ala bilməz. Hər halda bu 2012-ci il ya 2013-cü ilin ortalarına qədər İranda bu rejim süqut eləməlidir. Mənim ona heç bir şübhəm yoxdur. İranda rejimin süqut eləməsi Azərbaycanda demokratik proseslərin getməsinə böyük təkan verəcək. Və mənim buna heç bir şübhəm yoxdur. Əlbəttə, bu mövzuda bədən arası çox danışmaq olar, həm sizi yormaq niyyətim yoxdur, həm də ki, əsas momentləri mən praktik olaraq sizə çatdıra bildim. Bizim növbəti mənim suala cavabım yəqin ki, bir 2-3 gündən sonra olacaq. Burada bir neçə sual var, həm Azərbaycandakı indiki müxalifətlə əlaqədar, həm
Türkiye ile alakadar ve birçok başka bir sual, başka suallar.